Mən bilən sizin, Dərviş Bəndin bütün belə deyək də sosial məsəl üçün orada paylaşımlarda şəbəkə Nərmin idarə edirdi, eləmi? Nərmin baxırdı. Bəli, siz toxundunuz bu deməli məsələlərə. Mənim yaşım o qədər, mən cavan deyirəm. Siz görürsünüz, yaşım biraz çoxdur. Təbii ki, mən bu sosial şəbəkələrdir, bu telefondur, bu Instagram belə şeylərə mən başım çıxmır sözün açığı. Normaldır. O vaxt da çıxmırdı, indi də çıxmır. Və verdiniz ki, Nərmin, ala idarə edin. Əlbəttə, bizdə qrupdur, gənə deyirəm. Kimsə məndən yaxşı hansısa sayını bilirsə, təbii ki, o adam onunla məşğuldur. Nə etdi Nərmin? Bu Instagram səhifəsi nə edir? Yox, o bizim Instagramı açmışdı qrup üçün. Deməli, İstatvə sınavı bütün şəkillərdir, videolardır, o baxırdı o işlərə, normal şəkildə də baxırdı, hər şey normaldir, amma sadəcə qrupdan azad olanlarından sonra parolları bizə verməyib, o düşünür ki, mənə belə dedilər ki, o başa düşür ki, o açıb, deməli ki, bu onundur, qrupundur. Ailədən ayrılıb. Özünküləşdirib, belə öz mülkü kimi baxıb ona. Aha. Amma orada izləyicilər Dərviş Bəndin izləyiciləri idi. Adın da dəyişib. Səhifənin də adını dəyişib. Adın da dəyişiblər. Nə qoyublar ki? Bizə məxsus olan bütün şəkilləri, bütün informasiyaları silibdir. Mikrofonu yaxşı tutmaq. Önəmsiz bir şeydir, nə qoyublar açığı, yəni... Nə qoyublar? Səhifənin haradasa 1-18 minə yaxın izləyicisi var idi. Dərviş Bəndin. Dərviş Bəndin izləyiciləri. Hal-hazırda o Dərviş Bəndin izləyiciləri 18 minin içində kimsə Dərviş Bəndi yazsa, indi başqa səhifəyə gəlib çıxırlar. Simaları görürlər, ya tam olaraq dərinliyinə gedmirlər. Fikirləşirlər ki, Dərviş Bənd adını dəyişib. Amma əslində olan Dərviş Bənd Azərbaycanda yeganə qrup odur ki, bədii rəhbər 35 ildə artıq, 89-cu ildən təməlin qoyub Zaur Şıxbabay. Mən sizə bir şey deyim, mən niyə bunu dedim? Ümumiyyətlə, bizim çox tanıdığımız bir insan var, prodüserdir. Yeni il ərəfəsində məhz sizə zəng edib, yəni, Dərviş Bəndlə əlaqə saxlayıb, dəvət ediblər ki, o tədbirdə iştirak etməyə. Amma məlum olub ki, hətta beyt də istəyiblər, beyt də verilib. Sonradan araşdırma nəticəsində məlum olub ki, o deyir, hanı pul, haradadır pul, əslində onlara ödənilib. Çünki məhz o İnstagram səhifəsində nömrə tapılıb, gedib onlara. O tək hal deyil, çox olub elə hal. Siz... Bir neçə dəfə olubdur, yəni. Yəni, hal-hazırda bu proqramı... İndi də davam edir. Sizin adınızdan, deməli, belə çıxır ki, Dərviş Bənd burada dayanıb, heç nədən xəbəri yoxdur. İki nəfər, yaxud da üç nəfər, indi bilmirəm neçədir, sizin adınızdan pul qazanır. Bu, biraz xoşa gəlməz bir hadisədir, ha. Mən demək istəyirdim ki, yəni, mən qıraqdan baxış kimi demək istəyirəm ki... Elə biz də kənardan eşitdiyimizi deyirik. Yəni, bu keçən il bir boom oldu Azərbaycan şov biznesində. Dünya sənin, dünya mənim mahnısı ilə. Bəli, bəli. Bizim karifeyimiz Niyamətdin müəllimin mahnısı Dərviş Bəndin aranjmanında yeni bir stildə, yeni nəfəs verildi o mahnıya, yenidən sevildi və izləyicilər gördülər ki, solistlər var. Bizdə bir anlayış var ki, qabaqda gedənlər kimdir? Nərmin və Fərid var idi. Amma əslində olaraq, yəni, yenə də qıraqdan, kənardan baxış olsa, indi hal-hazırda Niyamətdin müəllim Dərvişlə çıxış eləyir. Niyamətdin müəllim bütün müəllif hüquqlarını kimə verib? Zaur müəllimə verib. Yəni, Zaur müəllimə məxsus olan Dərviş müəllim. Yəni, bəli. Yəni, Dərviş Bənd aranjman eləyib, bir qrup kimi, bir ailə kimi Niyamətdin müəllim icazə verib ki, Dərviş Bənd ifadəsi... Qrupun adını nə qoyublar? Baxın, deyirlər uşaqlar... Valla bilmirik. Yəni, əsas... Nədir? Nəsə bir şeydir. Nəsə qoyublar? Pavarotni tuda. Döngə. Ola bilər. Sinxron tərcümə eləyirəm, mən daha bilmirəm, tərcüməçiyəm, aparıcıyam. Döngə bənd.
gerek bir yerde olaydı. Ama bir şey var. Gəlin bunu da nəzərə alaq. Tutalım ki, mən o qrupun üzvüyəm. Mən Nərminəm, Fəriddəki uşaqlardan biri yanımızda. Mən bu adla gedirəm, pul qazanıram. Amma görün, o pul neçə nəfərin çörəyidir. Və o, bu qrupa aidiyyatı yoxdur. Bu musiqən, bu aranjımadan, bu insanın bütün ora qoyduğu zəhmətdən istifadə etmək, bu biraz düzgün deyil. Yəni, kənardan... O sahəni özləri araştırarlar. Ama siz bu insanlarla çalışırsınız. Yani ki ben, benim bir müellif kimi hüquqlarımı koruyurlar. Sağ olsunlar. Teşekkür ederim.